Bu oyuna ajataş maraq o qədər də çox deyil. Bu dəqiqə Türkiyədə gündəm transferdir. Bu gündə xüsusilə də Melo Traşitsa transferi Beşiktaşa gəldi. Qalatasaray ilə klub yenidən Beşiktaş arasında o bir anlaşılmazlıq. Söz atışması, Qalatasaray prezidentinin açıqlamaları. Şenol Günəş. Oyunu Avstriyalı hakimlər idarə edirlər. Julian Weinberger baş hakimdir. Baş hakimin Weinberger'in fiti gəlir və Beşiktaş-Neftçi qarşılaşması start götürür. Bu il əsas komandada debüt ediblər Beşiktaş yetirmələri. Umut Meraş basma cərimə meydançasına Semih. Son anda burada Sayev biraz yaxşı avulur. Boşan rahat oynaması üçün uzaqdan zərbə Fernandeşdən qeyri-deyə qalmış. Neftçinin qarşısında çox mürəkkəb vəzifə dayanır. Mərhələ adlanmaq üçün tapda olan Arın orada. Aydarın yerlə ötürmə yaxşıdır. Pis deyil bu voleybol. Yarım addım çatmadı amma. Semi. Müdafiənin arxasına ötürmə. Tamaş ayağını uzadır və Mullekan zərbəsini bir dərinlikdən bir ötürmə ilə dərhal təhlükə yaratdılar Semi'nin ötürməsi. Jackson Muleka az qala hesab açacaqdı. Zərbəsi istədiyi keyfiyyətdə alınmadı. Olanare oyundan kənar vəziyyətdədir mi? Bəli. Ərkənd burada bəlkə də mübahisə eləmək olar. Top Beşiktaşın qapısından keçir. Şübhəlidir məncə. Yox, şübhəli deyil. Çox Sayev top almaq istəyərkən istənilən halda Semih ötürməlidir Rebic. Umut Meraş yerlə zərbəsi zəifdir. Semih Tamaşdan qaçdı, ötürməni verdi. Burkic son anda topu. Canlı səddə aşırmaq cəhdi. Yox, zərbə. Ümid edəyək problem yaradacaq indi olan Arə. Amart ilə birə-bir sola çəkdi, ötürmə Emin Mahmudov, Emin, haydi Emin, həll elə Eminin zərbəsi və gol! Emin Mahmudov 36-cı dəqiqədə Beşiktaş parkı susturur, Beşiktaş parkı şoka salır Emin Mahmudov. Bravo kapitan, ümid dəlirik. Ümumi hesabda fərq azaldı, təkrar izləyirik, yaran olan Arə, Amartini keçir, ötürməni verir Emin, saxlayır. Bir hərəkətdə yerində canlatdı. Canan ananı ustalıqla eləyir bunu kapitan. Pauzada alladır və dəqiq zərbə Mert Günokun müdaxiləsi. Yetərsizdir, kifayət eləmir 1-0. İşin yarısını 40%-ni gördük. Rozier yarım gövdə uddu. Zərbə! Top qapının yanından keçir. Semih'in zərbəsindən sonra tora yanından dəydi. Dərhal, qoldan sonra dərhal birdən-birə 5 nəfər isim hərəkətləri eləmək üçün getdi Beşiktaşda indi. 5 nəfər içərmə meydançasında 6 oldu. Sayefin ötürməsi yüksəkdən gəldi. Başda zərbə və son anda Mert. Hücum davam edir. Sayef, daha bir yumuşaq ötürmə. Daha bir zərbə imkanı olacaqmı? Yox. Top meydanı tərk edir. Küncdən zərbə. Möhtəşəm olardı. Bax, Yuri Matias. Onun başını tapmaq lazımdır dedim. Vurdu bu zərbəni hücumun davamında. Beşiktaş futbolçularının toxunuşu var indi əks nöqtədən. Diqqətli oynamaq lazımdır. Bax bu arzularla, bu dualarla fasiləyə yollanırıq. Birinci seyir yekunlaşır. Beşiktaş başlayır. Neftçiyə qollar və qələbə arzulayırıq. Yəni ötən il 2022-ci ildə gəlib komandaya Masakun ötürməsi. Burada zərbəyə imkan tapdı. Dəmir Ege, Onur Bulut ötürmə. Pırkiç iki yumruqla uzaqlaşdırdı. Təhlükəli mövqəyə ötürmə. Burada çıxardın artıq. Nəhayət İvo Pırkiç. Nəfəsdərmək imkanı da onun üçün həkimləri çağıracaqlar. Ayağa qalxa bilməsə. Yox, ehtiyac olmadı İvo. İvo da hər şey qaydasındadır. Yenə Fernandeşin hər ötürməsi özündə təhlükə gizlədir. Bərpa olundu oyun.
Masuaku. Bir lötürmə bu bakar və bilmiş. Bak budur, əlbəttə ustalıq. Bircə toxunuş, yəni cərimə meydançasında üzü qapıya, yoldaşlarına bir-bir. Hər şey yenidən başladı Neftçi üçün. Burada Kofi nə irəli çıxdı, nə sortaya gəldi. Abu Bakar isə topu qəbul eləyir, bircə hərəkətlə çevrilir. Belə forvardlara cərimə meydançasında bu cür rahatlığı vermək cinayət. Görün necə yerindən. Cunahar, Rozier, bomboşdur, qəbul edir, fikirləşir, baxır cərimə meydançasına, ötürmə verir, uğursuz çıxdı Brkiç və son anda sahəyə topu götürməlidir, ya uzaqlaşdırmalıdır. Boyan boyanı yoxdur. Rozier. Onur Bulut'un dəstəyi var, Rozier zərbə mövqeyinə çıxır, yenə inamsızdır. Onu göstərir ki, birə-bir oynamaq lazımdır. Əlbəttə qarşısını kəsmək lazımdır. Rozier əlini qolunu illiyərək cərimə meydançasına daxil olur. Baxır sağa sola. Bitirməyin. Bitirdik. Demir zərbə indirir. Qeyri dəqiqə qalmış. Göstərmək lazımdır ki, bura biz kiçik hesabla uduzmağa deyil, mümkün qədər qələbə qazanmağa, mərhələ adlamağa gəlmişik. Təbii ki, rəqibin gücünü anlayırıq burada. Ötürmə. Muleka yıxılır, qalxır, topu götürür və qol vurur. İnanılmazdır bu, əlbəttə. Bu inanılmazdır. Belə qol buraxmaq olmaz. Rozier ötürməsi. Yerində, yerdə alladır. Uzanlı vəziyyətdə alladır Kofi. Jackson Muleka fərqləndir 2-1. Ümidlənmişdik, amma ümidlərimiz cəmi 10 dəqiqə birinci hissədən 25 dəqiqə də buradan yarım saat, yarım saat 35 dəqiqə çəkdi. Bundan sonra toparlanmaq çətin olacaq. Amma qarşılaşma hələ bitməyib. Emin keçdi. Emin cərimə meydançasında pauzada alladır. Emin zərbə indirir. Nəhayət çərçivəyə düşdü yenə Emin. Salih, Abu Bakar, zərbə indirir, Brkiç. Təkrar izləyirik topu. Hamı beynində, ağlında oyun bitib. Abu Bakardan başqa, az qala indi Kofi. İkincidən zərbə. Rozier ötürməyə imkan tapmır, çünki Julian Weinberger qarşılaşmanı bitirir.